Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu dünyasını dəyişən anası Sidiqə xanımla fotosunu yayımlayıb. Primetime xəbər verir ki, sənətçi paylaşımına analar ölmür, onlar sadəcə əbədi yuxuya gedirlər, qısa şərhini yazıb. Qeyd edək ki, Hüseyinin anası uzun sürən xəstəlikdən sonra bir neçə gün əvvəl dünyasını dəyişib. Ən son xəbərləri Primetime-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.